Ermənistan dövləti dünya xəritəsində yalnız Rusiyanın sayəsində mövcuddur. Konkret.az xəbər verir ki, bunu Rus Marağı YouTube kanalının efirində Rusiya Xarici Kəşfiyyat Xidmətinin istefada olan general-leytinantı Leonid Reşetnikov deyib. Onun sözlərinə görə, əgər bugün Ermənistanda anti-Rusiya qüvvələri hakimiyyətə gəlsələr, bu dövlətdən heç nə qalmayacaq. Unutmaq lazım deyil ki, Ermənistan sözü Rusiya imperiyası ilə dirilib, o yox idi. Bu çoxdan, yüzillər, yüzilliklər bundan əvvəl olub və ermənilərin indi malik olduqları hər şey Rusiyanın, sonra isə Sovet İttifaqının köməyi ilə edilib deyə Reşetnikov bildirib. Və əgər orada hansısa daha bir qüvvə, artıq küsədən yox, dalandan hakimiyyətə gələrsə, onda Ermənistanın sadəcə sonu çatacaq, o mövcud olmayacaq deyə istefada olan general-leytinant əlavə edib.